Azərbaycan Milli Mətbuatının yaranmasından 147 il ötür. Azərbaycanda ilk mətbu orqanının əsası 22 iyul 1875-ci ildə Həsən bəy Zərdabinin rəhbərliyi etdiyi Əkinçi qəzeti ilə qoyulub. Əkinçinin 1875-ci il iyulun 22-sindən 1877-ci il sentyabrına dək cəmi 56 sayı işıq üzü görüb. Qəzet nəşrini dayandırsa da milli mətbuatın yaranması və inkişafında əvəzsiz rol oynayıb. Belə ki, sonrakı illərdə görkəmli ziyalılar tərəfindən nəşr edilən Ziya, Kəşkül, Şərqi Rus, İrşad, Molla Nəsrəddin kimi qəzet və jurnallar Əkinçinin ənənələrini davam etdirib. Bundan sonra Azərbaycan Xalq Cümhuriyyəti dövründə azad mətbuatın, eləcə də hadisələrə yeni baxışın təməli qoyulub. Milli mətbuatın sonrakı taleyi Azərbaycan Xalq Cümhuriyyətinin bolşeviklər tərəfindən işğalından sonrakı dövrə əhatə edir. Belə ki, 70 il milli mətbuat müstəqil və azad fəaliyyətdən məhrum edilib, kommunist diktaturası azad sözünün inkişafını əngəlləyib. Çünki mətbuat Sovet İttifaqının yürütdüyü siyasətin ideologiyanın rüporu olub. Azərbaycan yenidən müstəqillik qazanandan sonra 22 iyul 1991-ci ildən Azərbaycanda Milli Mətbuat Günü kimi qeyd olunur. Azərbaycan Prezidenti Heydər Əliyevin 1998-ci il 16 avqust tarixli Azərbaycan Respublikasında söz, düşüncə və informasiya azadlığının təmin edilməsi tədbirləri haqqında fərmanı ilə ölkədə kütləvi informasiya vasitələri üzərində senzura ləğv edilib. Lakin senzura rəsmən ləğv edilsə də qeyri-legal təzyiq və repressiyalar medianın inkişafına ciddi maneələr yaradıb. Azad! 2005-ci ilin martında Monitor jurnalının yaradıcısı və baş redaktoru Elmar Hüseynov sifarişli hesab olunacaq qədər planlı olan bir sui-qəsd nəticəsində qətl edilib. Hüseynov kəskin araşdırmaları ilə tanınan və hakimiyyəti sərt tənqid edən jurnalist idi. Çoxsaylı ölüm təhdidləri alan 37 yaşlı jurnalist sonda Bakıda yaşadığı binanın pilləkənlərində odlu silahdan açılan atəşlə qətl edilib. Hüseynovun ölümü geniş beynəlxalq rezonans doğurub. Onun qətlindən sonra Azərbaycanda ifadə azadlığının durumu sürətlə pisləşməyə başlayıb. Qətildən 15 ildən də çox vaxt keçməsinə baxmayaraq, hökumət bu qətli adekvat şəkildə araşdırmayıb və qətlə görə heç kim məsuliyyətə cəlb olunmayıb. Daha sonra 2011-ci il noyabrın 19-unda naməlum şəxslər yazıcı publisist Rafiq Tağını Bakıda 26 müşahidə kamerasının yerləşdirildiyi küçədə bıçaqlayıb. Bir neçə bıçaq zərbəsi alan Rafiq Tağı əməliyyat olunsa da onun həyatını xilas etmək mümkün olmayıb. Rafiq Tağı 2011-ci il noyabrın 23-ündə Bakının bir saylı xəstəxanasında vəfat edib. Proses medianın sıradan çıxarılması istiqamətində davam edib. Bir sıra qəzetlər bağlanıb, müstəqil saytlar isə bu illər ərzində bloklanıb. Prezident İlham Əliyev 30 iyun 2020-ci il tarixində Azərbaycan Milli Mətbuatının 145 illik yubileyinin keçirilməsi haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev 12 yanvar 2021-ci il tarixində Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərman imzalayıb. Fərmana əsasən Azərbaycanda medianın inkişafının dəstəklənməsi, bu sahədə institusional quruculuq işlərinin davam etdirilməsi, yeni informasiya-kommunikasiya texnologiyalarının və innovasiyalarının tətbiqinin stimullaşdırılması məqsədi ilə Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonunun əsasında Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi publik hüquqi şəxs yaradılıb. Biz bu qanun layihəsi ilə bağlı bir neçə ictimai müzakirə təşkil etmişik və bu qanundakı mürtəcə maddələrə etiraz etmişik, çünki bu müzakirə çıxarılan 8 ay gizlədilən sonra Milli Məclisin komitə iclasına çıxarılıb yalnız komitənin Milli Məclisin saytında oxuduğumuz qanun layihəsində mürtəci maddələr görmüşük. Bundan bağlı ictimai narazılıq olub, amma media agentliyi heç bir ictimai müzakirə təşkil etməyib. 2022-ci ildə media haqqında mürtəci qanunun layihəsi təsdiqlənib. Bununla da medianın hakimiyyətin nəzarətinə keçməsi rəsmiləşib. Artıq bu gündən etibarən Azərbaycanda mətbuat ölmüş sayılır. Azərbaycan mətbuatı sonuncu qanun layihəsi ilə bir yerdə, yeni media haqqında qanun layihəsi ilə bir yerdə bir dəfəlik tarixə qoşulacaq. Bu senzuradır, bu avtoritarizmdir, bu konstitusiyon hüquqlarımıza ziddir. Bu ölkəni Şimali Koreya eləmək deməkdir. Azad media susturula bilməz! Azad media susturula bilməz! Jurnalistika cinayət deyil! Jurnalistika cinayət deyil!